Baxın, diqqətlə qulaq asın bax. Açılıb bağlananlar da var. 2 mərtəbə Bembaber şirniyyat üstündür. Xaladenik gördünüz. Burası buradan açılıb bağlanır. Bu da beləncə açılıb bağlanır böyürdən. Burada da polkaları var. Yenə o tərəfdən də şüşəsi açılır, bağlanır. Burada daxıllarıdır, görə bilərsiniz. 3 dənə daxılı var, yekə daxılları. Xaladenik Bembaber. Knopka İtalyanskidir. Qiymət 2700-ə deyirik. Ürək istəyən müraciət eləsin, real klientə cüzi endirim olacaq. Başqa restoran avadanlıqları, xaladeniklər, vitrin xaladenikləri, ət xaladenikləri səhifəmizdə var. Girib baxa bilərsiniz. Bembaberlər var, restoran avadanlıqları, tikinti materialları, ikinci əl sto materiallar səhifədə nə istəsəniz ev tikintisinə aid var. Sonra kavrolitlərimiz qara kavrolitlə göy kavrolit. Bunlar qalınlardandır. Kop 29-da bir dəfə yerə sərilib götürüb. Kvadratı 6 manatdır. Real klientə endirim eləyəcəyik. Sonra boz rəngdə kavrolitlər 4.50-yə deyirik. Real klient çox götürən adama endirim eləyəcəyik. Kop 29-da bir dənə yerə sərilib götürülüb. Sonra bax belə xalça kimi qalın gördünüz, bir dəfə yerə sərilib götürülüb. 5 metr enidir, 20 metr uzunluğudur, 100 kvadratdır. Kvadratı 7.50-dən deyirik. Ürəyi istəyən müraciət eləsin, real klientə endirim eləyəcək.